30 oktyabr 2020-ci il. Azərbaycan əskərinin vətən torpaqlarını işğaldan azad etmək, onu bütövləşdirmək üçün apardığı müqəddəs savaşın 34-cü günü. Humanitar atəşkəsə əhəmiyyət verməyən düşmən, gecə boyu cəbhənin müxtəlif istiqamətlərində mövqelərimizi müxtəlif silahlardan, o cümlədən artilleriya və raketlərdən atəşə tutur. Döyüş əməliyyatları əsasən cəbhənin Ağdərə, Xocavənd və Qubadlı istiqamətlərində davam edir. Düşmənin hücum etmə cəhətlərinin qarşısı qətiyyətlə alınıb. Cəbhənin müxtəlif istiqamətlərində Ermənistan silahlı qüvvələrinə qarşı görülən cavab tədbirləri nəticəsində düşmənin xeyli sayda canlı qüvvəsi və döyüş texnikası sıradan çıxarılır. Görülən cavab tədbirləri nəticəsində hərbi cinayət törətmiş növbəti yüksək vəzifəli erməni hərbçisi də məhv edilir. Döyüş texnikası və canlı qüvvə baxımından xeyli sayda itki verən düşmən geri çəkilməyə məcbur edilir. Ordumuz tərəfindən görülən adekvat tədbirlər çərçivəsində Bərdə və Tərtər şəhərlərinə raket hücumları həyata keçirən 3 ədəd Smerç yaylım atəşli reaktiv sistemi və ermənilərin Qondarma özünü müdafiə ordusu adlandırdıqları Ermənistan silahlı qüvvələrinin 1-ci ümumqoşun ordusunun komandan muavini, o cümlədən düşmənin xeyli sayda canlı qüvvəsi, Qrad yaylım atəşli reaktiv sistemi, ASA Zenit raket kompleksi, P-18 radiolokasiya stansiyası, 2 ədəd Qvazdika özü yeriyən haubitsası, 10 artilleriya topu, piyadanın döyüş maşını, 3 tankı, 4 avtomobil texnikası və yeni istismara verilmiş raket artilleriya silahları ambarı bölmələrimizin dəqiq atəş zərbələri ilə məhv edilib. Ordumuzun qüdrəti qarşısında duruş gətirə bilməyən düşmən yenə də mülki əhali üzərində əzələ nümayiş etdirir. Səhər saatlarından başlayaraq, müxtəlif saatlarda Goranboy, Tərtər, Ağdam, Ağcabədi və Qubadlını artilleriya atəşinə tutur. Axşama doğru Tərtərin Ələskərli kəndinə Smeç raketi atılır. Xoşbəxtlikdən raket partlamır. Növbəti terror cəhətləri baş tutmayan düşmən yenidən saxta məlumatlarla diqqət yayındırmağa çalışır. Ermənistan Müdafiə Nazirliyi güya ordumuzun hücum etmək cəhdi və itki verərək geri çəkilməsi, həmçinin pilotsuz uçuş aparatımızın və döyüş sursatı ambarımızın məhv edilməsi, o cümlədən Xocalının Qarabulaq kəndinin ordumuz tərəfindən atəşə tutulması nəticəsində mülki əhalinin xəsarət alması barədə növbəti yalan məlumatlar yayır. Həqiqətdə isə düşmənin işğal etdiyi ərazimizdə yeni tikdiyi raket artilleriya ambarı bölmələrimiz tərəfindən darmadağın edilir. Bir gün öncə Bərdədə dinc əhalini və mülki infrastrukturu atəşə tutan Smeç də daxil olmaqla 2 ədəd yaylım atəşli reaktiv sistemi dəqiq atəşlə sıradan çıxarılır. Həmçinin gün ərzində düşmənin terror hücumlarına qarşı bölmələrimiz tərəfindən adekvat tədbirlər görülür. Canlı qüvvə və döyüş vasitələri Ağdam istiqamətində 1 ədəd ASA Zenit raket kompleksi məhv edilir. Ən önəmlisi isə rəşadətli ordumuz Cəbrayılın 4, Zəngilanın 2, Qubadlının 3 kəndini işğaldan azad edir. Növbəti qələbə xəbərini də Prezident İlham Əliyev sosial şəbəkə hesabından verir. Savaşın 34-cü günü. Ordumuz düşmənin heç bir təxribatına uymadan öz işini ön cəbhədə layiqincə yerinə yetirir. Dövlət qurumlarının rəsmiləri, hökumət və qeyri-hökumət təşkilatlarının nümayəndələri, ictimai fəallar, tanınmış simalar, ziyalılar isə arxa cəbhədə savaşır. Ermənistanın törətdiyi müharibə cinayətlərinin dünya ictimaiyyətinə çatdırılması, həmçinin bu vəhşiliyə layiqli qiymət verilməsi ilə bağlı lazımi tədbirlər görülür. Ermənistan Avropa Məhkəməsinə verilir. Dinc azərbaycanlılara qarşı terror əmrini verən 4 erməni məmur barəsində beynəlxalq axtarış elan olunur. Bütün bu cinayət əməlləri aidiyyəti üzrə sənədləşdirilir. Həmçinin də Azərbaycan Respublikası tərəfindən Human Rights Watch və Amnesty International kimi beynəlxalq təşkilatların nümayəndələrə dəvət olunmuşdur ki, onlar da bu faktları əsaslı şəkildə qiymətləndirsinlər və beynəlxalq ictimaiyyətə layiqincə təmsil edilsin. Bəli, Ermənistan hərbi təcavüz həyata keçirən tərəf kimi bütün cinayətlərə görə birbaşa məsuliyyət daşıyır. Təcavüzkarlar beynəlxalq qurumların qarşısında bu məsuliyyətdən yayınmağı bacarsalar da, layiqli cəzaları verilməsə də, dəmir yumruğun cəzasından xilas ola bilmədilər.